Salam uşaqlar, biz sizinle Azərbaycan dili dərsindəyik. Bugün sizinle maraqlı bir mövzu keçəcəyik. Gəlin öyrənmə hissəmizə diqqət yetirək. Belə bir cümlə var, cümlə verilib. Balaca oğlan filmə maraqla baxdı. Şala, bildik ki, cümlədəki sözlər bir-biri ilə bağlı olur. Cümlədəki sözlər mənaca bir-biri ilə bağlı olduğundan, onlar arasındakı əlaqəni sualların köməyi ilə bilmək mümkündür. Və bunun üçün də biz sizə daha rahat olsun deyə həmişə cümlənin hərəkətindən başlayın. Hərəkət bildirən hissədən, sözdən başlamaq lazımdır. Bizdə də burada hərəkət bildirən söz baxtıdır. Gəlin baxtıya sual verək. Az öncə dediyim kimi, suallar verməklə mümkündür əlaqələri bilmək. Nə etdi? Baxdı. Baxın, biz burada baxdını tapdıq. Uşaqlar, kim baxdı? Baxan kimdir? Oğlan. Aha. Hansı oğlandan söhbət gedir? Cümləmizin əvvəlində belə bir söz var idi, balaca. Aha, balaca oğlan. Uşaqlar, oğlan nəyə baxır? Filmə. Aha, necə filmə baxdı? Maraqla baxdı. Filmə necə baxdı daha doğrusu? Maraqla baxdı. Gördünüz sual, uşaqlar, bu cümlədə biz sözlər arasında olan əlaqəni mənaca bağlılıqları suallar vasitəsilə tapdıq. Və sual verərkən bir daha təkrar edirəm. Ən gözəl variant, ən yaxşı üsul hərəkət bildirən sözdən başlamaq lazımdır həmişə. Hərəkət açır. Kimdən söhbət gedir və yaxud nə ilə məşğulluğunu hamısını hərəkətdən başlayaraq bu bizə daha rahat olur. Yəni, baxdı. Nə etdi? Baxdı. Kim? Kim baxdı? Oğlan baxdı. Hansı oğlan? Balaca oğlan. Nəyə baxdı? Filmə baxdı. Filmə necə baxdı? Maraqla baxdı. Dedik ki, cümlədəki sözlər mənaca bir-biri ilə bağlı olur. Sözlər arasındakı belə əlaqəni sualların kömək ilə bilmək mümkündür. Deməli, dostlar, cümləni yaradan sözlər və söz birləşmələri cümlə üzvləri adlanır. Hər bir cümlə üzvü müəyyən suala cavab verir. Gəlin cümləmizi oxuyaq. Qocaman şair bizə şeirlərini oxudu. Diqqət yetirin xəttlərə. Mən xəttləri rənglərlə fərqləndirmişəm. Cümlə dedik ki, söz və söz birləşmələrindən ibarətdir, düzdürmü? Qocaman şairi qırmızı xətlə götürmüşəm. Qocaman şair burada söz birləşməsidir. Bizə şeirlərini oxudu isə ayrı-ayrılıqda sözdür. Dedik ki, cümləni yaradan sözlər və söz birləşmələri cümlə üzvləri adlanır. Qocaman şair bizə şeirlərini oxudu cümləsində 5 cümlə üzvü var. 1, 2, 3, 4, 5. Oxudu. Nə etdi? Oxudu. Kim oxudu? Şair oxudu. Hansı şair? Qocaman şair. Nə oxudu? Kimə oxudu? Bizə oxudu. Nəyi oxudu? Şeirlərini oxudu. Mövzudan da bəlli oldu ki, bugünlərim sizinlə cümlə üzvləri mövzusunu keçirik. Çalışma birə diqqət. Sabir meşədən balaca kirpi tapdı. Gəlin cümlədə sözlərin bir-birilə bağlılığına diqqət yetirək və sualların köməyi ilə bunlar arasında olan əlaqələri tapaq. Aradan başlayacağım dostlar. Təbii ki, hərəkət bildirən hissədən. Nə etdi? Tapdı. Nə tapdı? Üzr istəyirəm. Kim? Sabir. Çünki tapdı kimə məxsusdur? Sabirə məxsusdur. Kim tapdı? Sabir tapdı. Nə tapdı? Kirpi tapdı. Aha. Nə cür kirpi? Balaca kirpi. Aradan. Meşədə. Bir daha deyirəm. Tapdı. Nə etdi? Tapdı. Sabirə aiddir. Sabirin hərəkətini bildirir. Kim? Sabir. Nə tapdı? Kirpi tapdı. Nə cür kirpi? Balaca kirpi. Aradan. Meşədə.
Ve çalışma ikiye de dikkat edirək. Elə cümlə qur ki, orada cümlə üzvləri suallara cavab versin. İndi uşaqlar sualları veririk de. Suallara görə biz cümlə üzvləri tapmalıyıq. Nə etdi? Kim? Nə? Nəcür? Mən təbii ki, qarışıq şəkildə vermişəm. Birinci hərəkəti verədim, tapacağım. Kim? Nə? Nəcür? Məsələn, nə etdiyə yazdım ki, oxudu. Kim? Kamilə, Yusif, Nihat, Aysel, Nigar, Nazlı vs. Nə oxudu? Nə oxuna bilər? Kitab. Nəcür kitab? Maraqlı kitab. Beləliklə, dostlar. Düşünürəm ki, bugünkü tapşırığımızı başa düşdünüz. Cümlə üzvləri dedik ki, mənaca bir-biri ilə bağlı olur. Sözlər arasındakı, deməli, əlaqələri biz suallar vasitəsilə tapdıq sizinlə və cümlə üzvləri həm söz, həm də söz birləşməsi şəklində olur. Və cümlədə söz və söz birləşmələrinin sayı qədər onlar hamısı birlikdə cümlə üzvləri sayılır. Ev işi, səhifi 168-də 5-i, 6-nı, 7-ni həll edin və mənə yollarsınız. Bu qədər əzizlərim. Hələlik.